Dünən erməni terrorçularının köhnə tağlar və Çaylıqqaya kəndləri ərazisində törətdikləri təxribat nəticəsində Rusiyanın Qarabağdakı sülh məramlıları münaqişə zonasına gəlib və Rusiya Müdafiə Nazirliyi yeni xəritə yayımlayıb. Bir aydan çoxdur ki, Rusiyanın Qarabağda dəfələrlə ermənilərlə təxribat xarakterli hərəkətlərinə göz yuman hakimiyyət nəhayət dilə gəlib. Bugün səhərdən bütün hökumət mediası Rusiyanın bu addımını oyun adlandırır və Azərbaycanın suverenliyinə təhdid kimi qiymətləndirilir. Rəsmilərdən isə Milli Məclisin deputatı Adil Əliyev bunları deyib. Rusiya sülh məramlılarının hazırladığı xəritənin heç bir hüquqi, siyasi bazası yoxdur. Ha belə, onların belə bir xəritə hazırlamaq səlahiyyətləri də yoxdur. Bu, ilk növbədə beynəlxalq hüquqla tanınmış Azərbaycanın ərazi bütövlüyünün pozulması, ha belə, 2020-ci ilin 10 noyabr tarixli sazişinin şərtlərinə birbaşa ziddir. Bu səbəbdən də dərhal yayılmış xəritələrdə olan nöqsanı aradan qaldırılmalıdır. Onsuz da Rusiyanın sülh məramlı qismində Dağlıq Qarabağda yerləşdirilməsi cəmiyyətimiz tərəfindən bir mənalı qarşılanmırdı. Görünür ki, Rusiya tərəfinin Ermənistana verdiyi texnikaların məhv olunmuş, sıradan çıxarılmış şəkildə şanlı zəfər yürüşümüzdə bütün dünyaya nümayiş etdirilməsi, Azərbaycan-Türkiyə münasibətlərinin daha da sıxlaşması Rusiyadakı bəzi qüvvələri ciddi şəkildə narahat edir.